demek ki onu bugün bu dərsdən işin biraz başdan başlaş lazım gəlmək. Biz əsası məqsəd bizni Allah yaratıb bu qədər gözəl insan qatabı qoşab çünki ola nimətli verib bizə Allahın özü qulçuda qılış bulğan ikən biz Allah qılqın ta ibadətdimi bu cahil düşünürüz. Düşmənge qarşı əmili hərəkət, əmili meydanda mücahid duruş lazım. Nəfske, havayı, həvəske qarşı duruşdumu, mücahid duruş lazım. Allah tutkan taat ibadet gəgəndə qəblətdən, nəfske, havayı, həvəske qarşı cihad duruş gəgəndən xiyalımız yox. Nəfsimiz, havayı, həvəsimiz, nəmə ki vurursam, şunu gəyinimə alıb, şunu gəyinədən, an fəqət düşmənge qarşı əminin meydanı, uruş meydanı gəgəndəm, çalıraq plan qılıb, naydı, çala təyyarlı qılıb, onunla ancaq bir tatlı iş vuruşuş. Allah vatıqan, əhval. Biz bunda diş aralıq əminin meydanı durvatqan kırındaşlarının kim? Qıqan xizmətdə bidakarlıqı səlqarmaq şəməz. Onu tənqid qılmaq şəməz. Biz özümüzdə hesab edəmətimiz özümüzdə. Biz ən əvvəl Allah kılkan taat ibadetin için baştan namaz durdu. Hatta namaz hakkı da kegen Peygamber sana talimatlarda bir neş tümlük süpetlere süpetler gelip en ağırdı. İman bilen kufrun otuz perik bu dedik. Allah kılkan ibadetten en muhim bu. Neymiş en muhime? Allah'ın aldığı kolmağla durmuş. Münacat Allah'a yansın. Sırdıştır Allah'ın əzəməti tanıqandın ki, oylaş təfəkkürü seriyandan dərhal Allah'ı ihlib durup, hürmət bildirimiz. An umu yetmək dərhal şıkırıb durup, Allah'ı yaldırıp, təsbih etiniz. Manda mühim tərəfdən rüzgahan boğuşu namaz, acayip qatlı ibadet. Ən əvvəl, bütün dünyalık alaqını həminiz Allah'ın bağlışından başlansa, Allah'ın altından kolluğundan duruş, Allah'ın aldığı gelip duruş, Allah'ın o düzenin beşiğini yerge koyup, yaldırıp duruşlar unutkan ibadet bu. Mandak tarifi ulaşkan, başka her kandak ibadet namaz artık durdu. Yani bu namazı Peygamber İslam üzül gitmesinden atayan Cibreyl İslam şiddetim gelip şükür. Birinci günde hem namazı evvel kıvaktı, ikinci günde ahir kıvaktı da məlum bir prinsip boyunca ümit qoyaq. Cibreyl İslam ügetken boyunca Peygamber İslam ümmet-i Muhammed diye təlim verildi. Biz namazdan başka tarafları da məlum nüksan dostu mu? Məlum bir çıkıp gitip varımız. Ruh aciz olsun şekli kısmı məlum ihti sakınmadık. Ama ben boş vakit kadar cık izlendim kardeşler. Biz verdi Allah'ın aldığı paramızı işte sevdik kalmayı ya. Peygamber İslam'dan namaz perz kılmadan başlayıp dünyanın kendi kadar perz namazla cemaatsiz okumuş okudu. Heyran kalardık mesela. Ay hayatının ahir yığı keserdi. İşte eyle şu koltuk adın öyle başlıyorduk. Bu kadar.